Şerali Jurayev əcdadlarının ənənələrini ləyaqətlə davam etdirən özbək sənətkarıdır. O, 100 illərdir doğma ölkəsinin bərəkətli torpağında səslənən mahnıları oxuyur. Milli ənənələri qoruyaraq öz əsərlərini yaradır. Özbəkistan mediasında onu səhnələrin kralı adlandırırlar. Azərbaycan xalqını, musiqilərini sevən böyük sənətkar ölkəmizdə qonaqdır. Biz bilən güdəyəm yaxın qan qardaş. Türk milləti olaraq bizim adət-ənənələrimiz, musiqimiz eynidir. Xüsusilə Səmərqənddə, Buxarada, Azərbaycan muğamlarına çox yaxın olan Əndican, Fərqanə vadisi kimi muğamlar ifa olunur. Bunun səbəbi də biz türk xalqıyıq, bizim dilimiz birdir. Biz türkük. Özbəkistanın xalq artisti iki ölkənin yaradıcı insanlarının birgə fəaliyyətinə dair arzularından da danışdı. Şu dərəcədə kopmuş ki, xalq olaraq, mədəniyyət olaraq bir olsaq, çox yaxşı olar. Məsələn, muğamlarımızı bir ifa edək, bir-birimizi öyrədək. Birləşib mahnılar söyləsək, bu da gözəl iş olar. Ümumiyyətlə isə, iki ölkə arasında mədəni münasibətlərin təməli Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Və hazırda bu qardaşlıq əlaqələri Prezident İlham Əliyev tərəfindən inkişaf etdirilir. Özgə yurtdə kilim bulub, xalışın var. Dəfələrlə ölkəmizin qonağı olan Şerali Jurayev Azərbaycan xalqına yüksək qonaqpərvərliyinə görə minnətdarlıq etdi.